Salam əziz dostlar, bugün sizə məntiq bölməsindən hesab əmələrinə aid bəzi misalların həllini göstərəcəm. İlk olaraq elə gördüyümüz misaldan başlayacağım. Burada bölmə əməlində bu bölmə əməlini açıq şəkildə sizin üçün göstərim. Yəni bu nə deməkdir? NL bərabərdir M vurulmuş L deməkdir. Məsəl üçün 42 bərabərdir 6 vur 7. Bu nə deməkdir? Yəni burada 42 yazsaq, 42 6-ya böləndə 7 alınır. Bu bölünən, bu bölən, digər isə qismət alınır, adlanır. Riyazi termin kimi bu belədir. Bölünən, bölən, qismətdir. Amma daha aydın anlayasınız deyə bu tipdə aydınlaşdırdım. Belə misalları həll edərkən burada gördük ki, el vurulsun, el emendir. Elin yerinə qiymətlər qoyub məsələn həllinə yaxınlaşmaq olur. Cavab da verilib və cavaba uyğun məsəl üçün 6 götürsək, el 6 olsa, 6 6-nın çünki eli soruşur bizdən. El 6 olsa, 6 6-nın 36. 36 elədiyinə görə N-in 6 olduğun, M-in də 3 olduğunu görürük və el də 6-dır. Deməli, 66-nı 3-ə böləndə təbii ki, 6 eləmir. 22 verir, o da uyğun deyil. 7 qoysaq, 7 də uyğun olmaz məncə. Çünki 7, 7-nin 49 edir. Burada da 8-i qoyaq. 8, 8-in 64. 64 alındı. N-i görür ki, 4-dür. N-imiz təbii ki, 8-dir. M-imiz 6-dır. L-də 8-dir. Bu ardıcılığa baxırıq ki, həqiqətən də 48-ə 6 bölündə 8 alınır. Deməli, elin doğru variantı 8 imiş. 8 də D variantında qeyd olunubdur. Doğru cavabımızdır. Növbəti misal fiqurlar üzərindədir. Belə misallarda gördüyümüz kimi həll etmək çox maraqlıdır. Məsəl üçün, burada bəzi uşaqlar var ki, fiqurlarla işləyə bilmir. O zaman bunları dəyişənlərlə işarə edib işləmək onlar üçün daha rahat olar. Amma burada o qədər də çətin bir versiya olmadığına görə sadədir. Məsəl üçün, burada 8 göstərir ki, 8-i dairəyə böləndə 2 alınır. Biz bilmirik bunların fiqurları neçə olduğunu, amma burada bir dənə dəyişəni tapmaq olar. Məsəl üçün, dəyişən dedim, məsəl üçün, bir dəyişən kimi götürsək. Amma belə bu fiquru tapmaq asandır. Bu 4 olacaq, təbii ki, çünki 8-i 4-ə böləndə 2 edir. Bu dairələri 4 qoysaq, artıq o birisilərin də qiyməti məlum olur. Kvadratımız 10-dur ki, ondan 4-ünü çıxıb 6 alıb. Dairə 4 olunda 3 bucağımız 13-dür ki, ondan 4 çıxıb, yəni 13-dən 4 çıxıb 9 alıb. Bunu necə tapa bilərik? Yəni, 4 deyil, dairənin 4 olduğunu bildik. Yəni, 6-ın üstə 4 gəlib 10 idi. Yəni, ondan daha 4-ün çıxsaq 6. 9-ün üstə 4 gəlsək 13. Tapdığımız bu qiymətləri yerində qoyuruq. Fiqurların yerinə yazırıq. 10 plus 4 plus 13. Cavabımız 23-27. 27 də B variantındadır. Növbəti misala keçid alıq. Növbəti misalımız bu tipdədir. Deməli, A, bu hissəsinin yazıb ki, 2 dənə A və 2 dənə B görürük ki, cəmləyib və burada 14 alıb. Buna əsasən tapırıq ki, 14-dür. Bir yadda da qalıb. Burada da 14 edir. Burada da bir yadda qalıb. 15 yazıbdır. Yəni, 2A üstə gəl 2B bərabərdir 14-ü. 2 vurulmuş A üstə gəldi bərabərdir 14-ü. Və buradan da yazırıq ki, A üstə gəldi doğrudan da ki, 7-yə bərabər imiş. Və bizdən nə istəyir? İkinci hissəyə baxırıq. İkinci hissədə verir ki, AB minus BA 27-dir. Burada nəyi təyin edə bilərəm? Təbii ki, A-nın B-dən böyük olduğunu. A böyükdür B-dən. Çünki
A'dan B'ni çıxıb və müsbət ədəd alınıb. A'nın B'dən böyük olduğunu bildik və nəyləri toplasaq 7 alınır. A'mızın böyük olmaq şərtini, yəni böyüyü A'da yazacaq. 6, B1, 5, 2, 4, 3 və s. Bunları bir-bir yerinə qoyub toplayacaq, hesablayacaq daha doğrusu. A 6 olsa, A'mıza 6 versək, B'miz də 1 olsa, A'dan bir vahid ayırırıq, 11'dən 1'in çıxsa, bizə təbii ki, o həmin 7'ni verməyəcəkdir. Deməli, bu uyğun deyil. 5, 2'yə baxırıq. A'mızın 5 olanı, B'mizin 2 olanı. Bunu bir vahid alırsaq, 12, 12'dən 5'in həqiqətən də 7 alınır. Burada da 5'dir, amma bir vahid ayırdığımıza görə artıq 4 qalır burada. 4'dən də ikisini çıxanda 2 edir. Cavab burada doğru alınır. Deməli, 5, 2'dir. Yəni, A'nın 5, B'nin 2 olan. A'nın 5, B'nin de 2 olan. Cavabımız, doğru cavabımız 52'dir. 52 de Y variantında əks olunmuşdur. Növbəti misalda keçid alıq. Növbəti misalda K elim minus elim K 387'dir və elimin üstünə K gəlib 41 alınıb. Bu artıq hissələrə ayırmaqla tapılası bir misaldır. Məsəl üçün bunu necə aydınlaşdıra bilərik? 472'dir. Misaldır bu. Nümunə göstərəm sizə. 4 vurulmuş, yəni hissəyə nə tər alırıq? Mərtəbələrə ayırma adlanır. Bu, riyaziyyatda, riyazi termin kimi. Onluq mərtəbələrinə görə. Bunu hissələrə ayırıq. 4 vurulmuş 100, plus 7 vurulmuş 10, plus 2. Yəni, burada heç nə olmadığına görə adətən 1 yazırlar. Amma burada olmadığını yazmırıq. Yəni, plus 2. 4 vurulmuş 100, eləyir 400, 7 vurulmuş 10, 70, 2 də burada. Yəni, 400 üstə gəl, 70 üstə gəl 2, eləyir 472. Bu da həmin tipdədir. Yəni, KLM-in açılışını göstərəm. KLM belə olacaqdır. KLM minus LMK bərabərdir 100K. Yəni, 100 vurulmuş qa. Plus neçə idi? 10L ikinci. Sonra plus M. Və növbə olaraq artıq burada çıxmadı. Çıxacaq. 100L minus 10M və minus K. Cavabımıza qeyd edirik. Cavab alınacaqdır. 100K və burada da minus K var. Olur 99K. Sonra 10L var və minus mənfi 100L var. Minus 90. Yəni 10L ilə həmin 100L. Olur 90 mənfisi ilə L. Və M var və bir də mənfi 10M. Minus 9M. Burada görürsünüz, ortaq olan ədəd var. 9-u çıxarda bilərik mürtəzə xaricinə. Yəni, 9 çıxsa mürtəzə xaricinə olacaq 9 vurulmuş 11K minus 10L və minus M bərabərdir. Biz burada çıxmanı yazıq və bərabərdir. Burada 387. Biz axı bu ifadənin açılışını yazırdıq. Həmin də burada KL-in minus LMK. Yazıq və 387-yə bərabərdir. 387-ni 9-a bölərik. Deməli, 4 dəfə, 4, 9-un 36, 27, 3 dəfə, 43 alınır. Yəni, olacaqdır necə? 11K minus 10L minus M bərabərdir 43-cə. Və burada nə yazıb? Burada da yazıb ki, ikinci hissədə
LM plus K beraber 41. Yani bunu açılışını yazırıq. 10 L plus M plus K beraberdi 41. Ben burada başka bir şey yazmadım. 10 LM yazanda yani LM, o LM ki yazılıp yukarıda, LM ile beraberdi 10 L plus M demektir. Yani həmin o elimi koymuşam bura. Bu da K'dır. Sonradan bakıyor. Bu da həmin o K'dır ki getirip oraya yazmışam. Beraber 41. Bunu alt alta topluyorum. Alt alta toplayanda tabi ki əks işarələr gedəcək. 10 L var. Mənfi 10 L var. Bunlar getdi. M var. Bir de mənfi M var. Bunlar da getdi. Toplayanda müsbət 11 K var. Bir de K var. Eləyəcək müsbət 12 K bərabərdir 84-ə. Yəni bunları da topladıq. 84. K ilə tapırıq ki nədir? 12-yə bölünür mü? Ha, bölünür. 7 dəfə düşür. K da bərabərdir 7-yə. Cavab da C-dir. Bizdən K-nı istəyir. K-nı da tapdıq. Növbəti misala keçid aldıq. Növbəti misalda K eləyim. Elim və M-in cəmin 258 olduğunu yazıb. Və bizdən bunların hər birinin soruşur ki, hədlərin ayrı-ayrı cəmləri nə qədərdir? İlk növbədə biz bunu görən kimi və 8-i görürük. Bu 3 dənə hansı 3 ədədin cəmi 8 verir? Bu 2 olsa 6-dır, 3 9-dur. Artıq 6 qoysaq amma 6, 3 dənə 6, 18 eləyir. Bir də yadda qalıb, məsəl üçün 1 yadda qaldı artıq burada, 8-i aldıq. Bu elimiz nə ola bilər? El 2 də ola bilər. 7 də ola bilər. 2-ni yoxluyuruq. 2 dənə eldir. 4 eləyir. Bir də yadda 5. Aha, alındı. Amma burada gəlib burada 2 olmalıdır ki bu həmin bu hissəmizdə 2 alınsın. K-mız. Amma bir hissədə, bir yerdə bir misalın içində bir ədədi eyni dəyişənə vermək olmaz. Fərqli dəyişənləri eyni bir ədədə vermək olmaz. Yəni, mən biraz dolaşıq dedim. Gözüm də çaşdım artıq dediyimə görə. Yəni, bir misalın içində fərqli dəyişənlərə eyni bir ədəd vermək olmaz. Yəni, həm bu 2, həm də ki bu 2 ola bilməz. Bunlardan biri 2 olmadı. Deməli, burada bu olmadı. 2-ni götürdük, yerinə 7 yazırıq, 14 eləyir. Bir də yadda, bir də yadda var idi. 15 elədi, yenə bir yadda qaldı. Və bu da 1-dir ki, 1-dən də 1-i toplayanda elədi 258. K-mız 1, L-imiz 7, M-imiz də 6. Cavab 14 edir. Növbəti misala keçid alıq. Növbəti misalda bu tipdədir. Burada fikir veriləsə ən birinci şeylərdən biri minimum qiymətini istəyir, ona baxmayır. Sonra da bunların yerinə uyğun olan ədədləri yazıb, cavabda ABCD yerlərinə qoyub, toplayıb, yekun nəticəni aldıq. Başlayaq. Burada ilk minimum almaq üçün ən çox birincidə K olduğuna görə K-da 1 veririk. K-dan çoxdur. Onun üçün K-ya 1 veririk, elə 2 veririk. Bu alınır 4 dənə 1 və 2, 6. Burada 3 dənə K-da bu eləyəcək 7. Burada 8, burada da 9 eləyir, 9. Yəni, mən bunu özümdən demədim. Bunun hamısı burada 1-dir, 2-dir, belə. 2, 8, 4 dənə 2-ci əmi 8 eləyir, bu da 1, 9. Burada 1-dir, qalan 50-lər 2-dir. Yəni, bunları yerinə yazırıq. 6 plus 7 plus 8 plus 9 və nəticədə cavabımızı 17, 7, 24, 6, 30. Cavab 30-dur. 30 var mı? Var. Doğru cavab 30. Növbəti misala keçid aldıq. Növbəti. Misal, bu çox maraqlı misaldır. Bunu istəyirəm sizin üçün daha rahat başa salım. Burada MK-nın
KM'in imkanen ceminin 121 olduğunu bildirir. Bu tip misallar ne indirir? Yazılır. M plus K neçədir? Tapa bilərik mi? Çox sadəliklə. MK'nın biz buradan 11 olduğunu görürük. Çünkü eğer burada buna istinaden görürük ki 121'dir. Yani 11 eləyibdir burada. Bir yazmışıq bir yadda. Yani burada yine gelen 11 eləyib. Sonra bir de yadda 12 eləyib. Cevap 121. Demek M plus K 11 imiş. M plus K 11 olanda nelerin cəmi 11 olur? Ve burada bir şeye nəticə alınması için buna dikkat yetirməliyik. Yuxarıda da misalda qeyd etdiyim kimi bunu bilmək bizim için çok büyük əhəmiyyətlidir. K'nın burada M'dən büyük olduğunu görürük. Neye göre? Çünkü K'dan M'i çıxıb 4 alıb. Bu bize onda kömək edir ki biz büyük həddi K'ya verəcəyik. Məsələn burada 11'e almaq için K'ya 9 verəcəyik. M'e yox. Biz bunu bildiyimizə görə artıq 9'u K'ya veririk. 2 8 3 Bunlar nədir? Bunlar yəni bu ədədlərin cəmindən 11 alınır. Uyğun qiymətləri yazırıq. 6, 5. Məsələn, bu ədədlərin cəmindən 11 alınır. Və burada yerinə qeyd edirik. Birinci götürürük. 2, 9-dan. 9-u qeyd edirik. K-mız 9-dur. M-miz 2-dir. Burada da 2'dir. Yeriyle koysak. Şimdi buradan bir vahid ayırıq. 12'den 9'un çıxanda təbii ki 5 alınmır. Ona göre birinci yanlışdır. İkinciyi keçirik. 3'ne 8'e. K'ya 8 veririk. M'e 3 veririk. Bu da 3'dür. Bir vahid ayırdıq. 13'den 8'in 5 alındı. Bunu da yerine yazıq hamısın. 3'dü, bu da 3'dü, K'mızı 8'dü. Artık burada 2'di, bir vahid ayırmışıq, 7, 3'üydü, 2 kaldı. 12'den 3'ün 9 edir ve burada artık birinde bundan ayrıldığımıza göre burada 7 kaldı, 8 koy. 7'den de bu 3'ün çıxanda, hemen bu 3'ü de 7'den çıxanda alınır 4. 495 ve bizde de KM hasilini istiyor. Ben artık burada KM'in 3, 8 olduğunu bildim. 3, 8'in de 24. Düzgün cevap B variantı. Növbəti misalı keçid alaq. Bu misal çok sade misaldır. Tapılması rahatdır. Ben bunu size ev tapşırığı olarak veririm. Ümid varam ki rahat həll edə biləcəksiniz. Onu deyim ki ilk belə ip uzu verin size kömək məqsədiyle. Həmin bu AB'ni S-yə vuranda 270 alınır. 7'ye de vuranda 315 alınır. Ve AB'ni tapacaq birinci, sonra seni tapacaq. Yani həmin o 315'i böləcəyik 7'ye AB alınır, sonra AB'ni vuracaq S-yə, S bilmirik nədir və yaxud da 270'i böləcəyik AB'yə S-ni alacaq. Misalı həll edəndə özünüz necə rahat olduğunu görəcəksiniz. Misalı həll edib cavabların və aydın olmayan yerlərin kommentarlarda qeyd edərsiniz, sizə kömək edəcəklər. Növbəti misala keçək. Növbəti misalda KL minus LM 1K veribdir və K minus L də 2-dir. Bu da çox rahat misaldır. K minus L 2 alıbdır. Və buradan K'nın sözsüz olarak elden böyük olduğunu görürük ki, çünkü K'dan el çıxıb müsbət 2 alıbdır. Bunu ta ehtiyac yoxdur buralara, bura baxmağa, ta o böyük kiçikliyin bilmək üçün or baxmağa ehtiyac yoxdur. İndi nə ola bilər? K'mız 3 ola bilər, elimiz 1, 4, 2. Yəni genişləndirə bilərik bunu. 5, 3. 3 biri qoyaq. K'ya 3 qoysaq. L'e 1 koysaq, L1, L'den 1'in, demeli K'mız burada da 3'dü. Yani M'den, 1'den M'in çıxıbdı, 3 alıbdı. 1 deyəndə ki, buradan burada bir onluq ayırıb,
11'den neçəsini çıxıb ki 3 aldı. Bunu tapmaq üçün yəni elə sadə yoldur. Sadə yol olmağı nəyə görə bildirirəm? Çünki bunun bəzən vaxtlar bunu tapmaq üçün nə edə bilərsiniz? Əgər belə çətindirsə bilməyiniz. Burada yaza bilərsiniz ki burada təbii ki 11-dən 8 çıxanda 3 eləyəcəkdir. M-imizin 8 olduğunu tapırıq. Və digər hallarda da bunu tənlik kimi də x plus, yəni həmin 11 minus x bərabərdir. Yəni kiməsə çətindirsə belə tapmaq. Artıq bir vahid ayırmışıq, ora 11 olub. Bu m-i də belə m yazıram, x yazmıram. 11 minus m bərabərdir, 3-dür. M-i də buradan tapmaq sizin üçün daha rahat olar. Əgər elə, bu da 8 edir. Əgər tapmaq çətin olsa. Burada da cavabımız Y olduğunu elə bizdən M istədiyinə görə cavabımız Y bəlli, yəni 8-dir. Növbəti misalımız, artıq misallar qutardı. Ümid varam ki, dərsimiz sizin ürəyincə oldu və dərsi ətrafı başa sala bildim. Suallarınız varsa, kommentarələrdə qeyd edərsiniz aşağılarını, videonun aşağısında. Və sizə uğurlar, növbəti videolarda görüşənədək. Sağ olun.